Bilirsiniz ki, hazırda bazarda 5 və 6-cı sinif təbiət fənni üzrə vəsait yox dərəcəsindədir. Müəllimsiz, sinifdə dərsi keçirsiz, amma uşaqlara məktəb dərsliyinə paralel işlətməyə keyfiyyətli əlavə test tapmırsınız. Proqramdan kənara çıxan təktük vəsaitlər isə uşaqların başını qarışdırır. Müəllimlərin ən çox diqqət etdiyi nüans nədir? Vəsaitin məktəb dərsliyi ilə eyni getməsi. Axtardığınız o sistem nəhayət ki quruldu. Fənər nəşriyyatının təbiət vəsaiti məktəb dərsliklərinin quruluşu ilə birəbir eynidir. Hətta birinci və ikinci hissə bölgüsü də eyni cür hazırlanıb. Sinifdə hansı mövzunu keçirsinizsə, saniyəsində bu kitabdan eyni mövzunun testini işləyirsiniz. Üstəgəl QR kodla hər mövzunu onlayn qaydada sınaq şəklində işləyə bilərsiniz. Bu il dərslərinizi mükəmməl planlaşdırın. Şərhlərə dərslik yazın, sizə kitabın içindəki mövzu planını göndərək.